Orqanizminin funksiyalarının 80%-dən çoxunu itirən uşaqlar 430 manat vəsait alacaqlar. Valyuta az xəbər verir ki, bunu dövlət tibbi sosial ekspertiza və rehabilitasiya agentliyinin sədri Anar Bayramov bu gün keçirilən mətbuat konferansında açıqlayıb. Onun sözlərinə görə, hazırda uşaqlarda 1-ci, 2-ci, 3-cü dərəcəli əlilliyə bölünmə nəzərdə tutulmayıb. Hazırda orqanizmin funksiyalarını itirən uşaqlara verilən müavinət 280 manatdır. Gələn aydan tətbiq edəcək yeni meyarlardan sonra isə məbləğ 430 manat olacaq, deyə bildirib. İyunun 12-si gündüzdən 15-ə dək əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, fasilələrlə yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama verilən xəbərə görə qərb küləyi ayrı-ayrı yerlərdə arabir 20-25 olacaq. Çaylarda sululuğun artacağı ehtimalı var.